Bu keçirilən görüşlərdə və son danışıqlarda da Mirzoyan, Alen Simonyan hər biri sülh mesajları verirlər və bütün nəqliyyat kommunikasiyalarının açılmasından danışırlar. Biz bütün kommunikasiyaların açılmasının tərəfdarıyıq. İndi biz Qazaxın kəndləri məsələsini həll eləmişik. Zəngəzur dəhlizi ilə bağlı proses başlaya bilərmi? Bu məsələdə düyün nöqtəsi bilir ki, kontrolün kimdə olacağıdır. Rusiyada olacaq, Ermənistanın özündə olacaq. Amerikalılar çox çalışırlar, hiss olunur ki, kontrol ermənilərdə olsun. Deməli, Emil bəy, bəli, biz bunu, mən belə görürəm də, indiki Ermənistan hökumətində əsasən o qərargah olaraq bəli, Paşinyanın ətrafındakı kadrlar real Ermənistanı görmək istəyən kadrlardır. Real Ermənistanı görmək istəyən kadrlar nə deməkdir? Onlar deyir ki, biz tarixdə səhv elədik. Bəli. Tarixdə harda səhv elədik? 94-cü ildə atəşkəsdən sonraki Azərbaycan hələ 95-ci ildən sonraki mərhələdə Ermənistana əraziləri işğaldan azad edin. İndiki Gürcüstandan gedən kommunikasiyalarımız Ermənistan ərazisindən həmin indi bu Zəngəzur koridoru güzərgahından keçsin təklifini qəbul etməyib də gəlib bizim ərazilərimizi işğal edib də bu belə deyək barbar kimi dağdandan sonra hansı nöqtəyə qayıtdılar. Qayıtdılar həmin 94-cü ilin vəziyyətinə. Zəngəzur koridorunun artıq qazın təminatını deyirlər. Bəli. Bilirsiniz nə deməkdir? Bu, bu gün üçün Rusiyanın, İranın əlində bir nömrəli silah Ermənistana qarşı qazın krantının bağlanmasıdır. Əlbət. Ən böyük silahdır. Onlar da onlar düşünürlər ki, diversifikasiya deyəndə nə demək istəyir? Yollar təxmin edək ki, açılmadı. Ermənistan sonuncu qərarlılığını da göstərdi. Zəngəzur koridorunu açılmadı. Bizim İranla alternativimiz var. Bəli. İran da bundan maraqlıdır biraz. Bəli. Niyə maraqlıdır? Orada çox böyük iqtisadi dividendlər var. Biz yol deyirik, koridor deyirik, məsələ deyirik. Ermənistan, mən onu deyirəm. Ermənistan bizim üçün ən pis, yenə bax, ən pis variantda belə onun üçün itkili saydığı Kaliningrad variantını səsləndirirlər. Bu nə deməkdir? Bunun adı belə ola bilər ki, Azərbaycan Ağbətdən çıxdı, dəmir yolu ilə, nəqliyyat yolu ilə. Naxçıvana qədər gedib, Naxçıvan ərazisinə gedən bütün hərəkətlərimiz heç bir şeyə tabi tutulmasın. Onun həcmini iqtisadi götürsək, Ermənistan üçün çox böyük itki deyil. Amma beynəlxalq daşımalar ki, olacaq, Rusiyanın daşımaları, Türkiyənin o tranzitdən digər ölkələrə tətbiq edə biləcəyi məsələlər ki, var. O, belə deyil, dividendlər. Ermənistanı yığıb-yığışdıra bilməz. İndi məsələ budur ki, tarixi qərarı təsəvvür edir ki, bunu da vermədilər. Aha. Həmin yolu da, indi biz Ağbətdən ən azından körpü tikilmiş vəziyyətdədir. İranın orada 42 ya 45 kilometr gedəcək, Ordubadan Naxçıvana birləşəcək. Onun da dividendlərini kim qazanacaq? Ermənistanın qazana biləcəyi dividendləri İran qazanır. İranın ənəsində bizim müharibəmizi onun üstündəydi. Ermənilər də biraz qaza gətirdilər. Siz burada açarsınız, itirərsiniz. Gəldi, çıxdı sonra İran ərazisinə. Ağıl, yəni dövlət ağılı bunu gərəkdirir. Yəni, Ermənistanı tükləyəmiş, kullandılar. Sonra bizlə münasibətləri də normallaşdırır. Dövlət ağılı bunu gərəkdirir. İqtisadi dividendləri, indi Ermənistan bu iqtisadi dividendləri itirməməsi üçün. Bəli. Alen Simonyanın, Mirzoyanın, Paşinyanı bu real Ermənistan partiyasını qəbul et deməlilər. Ən pis variantda gəlin biraz erkən başlayaq bu komandaya. Qorxmayaq Azərbaycanla, Türkiyə ilə gedib türk dövlətləri birləşsinlərsə sizin ərazinizdən kommunikasiya yollar, iqtisadi dividendlər elə orada tır mərkəzləri sizin ərazidə bir 3-5 yerdə yerləşsin, yığıb yığışdıra bilməsi üçün təminatı. Onlar Marqara keçid məntəqəsinin görüntülərini yaydılar. Yeni ofisləri, avadanlıqlar, müasir. Yəni dövlət cibindən pul xərcləyib hər halda Paşinyanın kabineti məlumatlıdır ki, bu proseslərin sizin az əvvəl dediyiniz o hansı nöqtəyə gəlib çıxacağını. Mən sizə yəni bir boşuna bu işlər görülmür ki. Ehtimalımı deyim, biraz da ehtiyatlı deyim. Bilirsiniz, indi Türkiyədən ki, bu kommunikasiyalar açılır, xüsusən də Iğdır-Qars ərazisi gəlib bizim Naxçıvandakı məntəqəyə çıxana qədər orada çox böyük iqtisadi yatırımlar eləyir Türkiyə. Ağlınıza gələn 8 rəqəmli yatırımlar eləyir. O ərazi coğrafi olaraq çox dağlıq ərazilərdir. Orada dəmir yolunun çəkilməsi, orada avtomobil yolunun gətirib Türkiyə yatırım elə belə etməz. Türkiyə Ermənistana da elə belə eşitdirmir. Biraz elə belə də tələsdirmir. Artıq Davudoğlu səsləndirdi, kommunikasiyalar açılsın,
dediyiz o Marqarayki keçirmədir. Ermənilər elə belə tələsmir. Azərbaycan tələb eləyinə qarşı bir yerdə qarşı o direniş, amma Türkiyə elə belə xərcləməz vəsaitlərini. Orada mesaj net olacaq? Ya olacaq, ya da olacaq. Yəni Ermənistan bunu belə bilir.